Ümit Bey'in yubileyi gelir fevralın birinde. 65 yaş tamam olacaq. Öncədən təbrik edirəm. Yaxşı ki, belə yaşadınız. Bilirsiniz, milləti ora patriotlar tanıtmır. Onu seçilmiş insanları tanıdır. Bax, belə seçilmiş insanlardan biri Ümit Bey'dir. Ümit Bey'in səsi həmişə ziyalılar arasında, onların tribunalarında gəlib. Onun səsi həmişə səngərlərdə vuruşan əskərlərimiz arasından gəlib. Onun səsi Azərbaycanımızı dünyada tanıtmaq üçün dünya ölkələrinin tribunalarından gəlib. Dünya çıxmaq çox çətin məsələdir. Asan deyil və hər kəsin də bəxtinə düşmür. Ümit Bey Azərbaycanımızı dünyada tanıtmaq üçün və onun yaratdığı və bugün də bu cür möhtəşəm deyim, bu cür böyük bir təşkilata çevrildiyi bu ev, bu ocaq dünyada tanınır, hər yerdə tanınır. Birləşmiş Millətlər Təşkilatından tutmuş, başqa ölkələrin rəhbərlərindən tutmuş, nə qədər insanlar bu təşkilatda olmuş və düşünürəm ki, hələ Ümit Bey'in Azərbaycan üçün görəcəyi işlər qabaqdadır. Bu yolda ona böyük uğurlar arzu edirəm. Can sağlığı, uzun ömür. Bir də Ümit Bey'e xitabən demək istəyirəm ki, 65'dir, 75'dir, 95'dir. Bu Allah'ın verdiği və verəcəyi ömürdür, biyoloji ömürdür. Amma adını sən tarixə yazdın. Bu ömür, tarixi ömür isə həmişə sonsuz olur. Sənə can sağlığı.